Real Interview'da siz Amerika Birleşmiş Devletleri Joe Biden 1915. ilde Osmanlı'da Ermenilerin kütləvi il dönümünü soyqırım hesab edib. Azərbaycan qələbə qazandıqdan sonra regionda yeni konfigurasiyanın formalaşdığı bir dövrdə Amerika Birleşmiş Devletleri'nin liderinin belə bir fikri səsləndirməsinin arxasında nələr dayanır? Ümumiyyətlə bunun hər hansı bir hüquqi əsası varmı? Bütün bunları müzakirə edəcəyik. Studiyamızın qonağı isə Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadədir. Xoş gördük Çingiz müəllim. Xoş gördük. Çingiz müəllim, mən öncə istəyərdim ki, biraz tarixə nəzər salaq. Bu 1915-ci ildə baş verən hadisələrə diqqət çəkək. Buyurun. Çox maraqlı sualdır və çünki mən izləyirəm mətbuatda ümumiyyətlə 1915-ci ildə Türkiyədə nə baş verib. Bununla bağlı qısaca da olsa bir məlumatlar getmir. Əvvəla qeyd edeyim ki, 1915-ci ildə artıq Birinci Dünya Müharibəsi gedirdi və dünya dövlətləri də buna təhrik olunmuşdu. O cümlədən Türkiyədə sağdan, soldan, cənubdan, şərqdən müəyyən qüvvələrlə üzbəüz idi və müharibə etməsə də ən azı öz sərhədlərini qorumaq üçün müəyyən hərbi mükəlləfiyyətli insanların toplanması ilə bağlı çağırışlar, yəni səfərbərliklər elan edirdi. Və həmin dövrlərdə, elə indi də Türkiyənin özündə 100 minlərlə erməni yaşayır və çox maraqlıdır ki, yaşadığı bir dövlətin vətəndaşlığını belə qəbul etmiş erməni millətçiləri və erməni millətindən olanlar 1915-ci ildən artıq başlanğıcından, fevral ayından Türkiyədə səfərbərliyə çağırılan müsəlman və türk millətindən olan şəxslərin ayrı-ayrı qətlilərə yetirilməsi ilə bağlı addımlar atdılar. Sonra jandarmiya nümayəndələrinə hücumlar təşkil etdilər. 5-5, 10-10 onları öldürməklə məşğul idilər və anarxiya yaradırdılar. Və bir neçə ay Türkiyə, o vaxt ki, yəni Türkiyə Cümhuriyyəti artıq elan olunmamışdı hələ 23-cü ilə çox var idi və Osmanlı dövləti olaraq təbii ki, ölkənin daxilində qarşı durma, çaxnaşma yaratmaq və sonda hansısa bir çevrilişə gedən qüvvələri zərərsizləşdirməli idi. Amma Osmanlı dövləti olduqca həssas məsələlərə yanaşırdı və fevral ayında bir sərəncam verildi ki, erməni millətindən olanların heç biri səfərbərliyə çağırılmasın, çünki əllərinə silah verdikdə daha böyük təxribatlar törədilirdi. Amma əfsuslar olsun ki, Amerikadan və digər dövlətlərdən yüklərin altında Türkiyə ərazisinə çoxlu sayda silahlar və partladıcı bombalar gətirilmişdi və müxtəlif emalxanalar fəaliyyət göstərirdi, Daşnak Sütun Partiyası və digər millətçi qruplar çox aktiv fəaliyyət göstərirdilər və məqsəd nə idi? Böyük Ermənistan xülyası və Türkiyənin bir hissəsinin Ermənistana birləşdirilməsi. Deməli, onlar bir tərəfdən Rusiya ilə, Rusiyanın o vaxt ki, orada olan canişin Nikolayev ilə əlaqə saxlayırdılar və müəyyən Rusiyanın tapşıqlarını yerinə yetirdilər. Digər tərəfdən ingilislərin dənizlə Türkiyə sahillərinə çıxacağı təqdə ingilislərə dəstək verməklə o çirkin niyyətlərini, yəni ərazi iddiaları və Ermənistana birləşdirmək üçün müəyyən addımlar atırdılar. Və artıq o həddə çatmışdılar ki, onlar Türkiyənin bir çox şəhərlərində, Diyarbəkirdə, Qeysəriyyədə, Zeytunburunda və eyni zamanda Ərzincanda artıq kütləvi şəxslər yox, qiyamlar qaldırırlar. Hətta Ərzincanda bir neçə kəndi od vurub yandırmışdılar və insanları qətlə yetirmişdilər və artıq onların bu həyasızlığı və qiyama gedən çağırışları açıq şəkildə özünü ehtiva edirdi. 24 aprel tarixində artıq Osmanlı dövləti hərəkətə keçdi və elə həmin günü İstanbulda 2345 erməni millətindən olan bu qiyamçıları həbs etdi. Və siz baxın tarixə, fevralın 24-də ilk böyük kütləvi qiyamçıların həbsi başladı və Ermənistan artıq 106 ildir ki, 24-ü fevralda qətliam olub deyə bu məsələni gündəmə gətirir. Əslində, 24 fevralda o qiyamçıların başı həbs edildi, qolları həbs edildi, kəsildi və bunu onlar bağışlaya bilmirlər və təbii ki, əlində silah, onu da qeyd edeyim ki, 30 minə yaxın erməni silahlısı vardı, onun 15 mini göndərilmişdi deməli, Şimali Qafqaz tərəfə və yəni Azərbaycan ərazisində özündə ehtiva edən hissəyə və digərləri isə 15 mindən çox silahlı erməni Türkiyədə qiyamları həyata keçirmək üçün açıq şəkildə dinc əhaliyə qarşı qətliamlar törədir, kəndləri yandırır, hərbiçiləri öldürür, çağırışçıları öldürür, jandarmiyanı öldürür. Öldürməklə məşğuldur. Və heç bir dövlət bu cür qiyamı sülhdən, barışıqdan, nə bilim, xalçayla, güldən, çiçəkdən həll eləyə bilmir. Qiyamı qiyamla, silahla yatızdırmaq lazımdır. Və qiyamçılara qarşı törədilən silahlı hansısa bir, belə deyək, zorakılıq
dövlətin təbii ki hüququdur və buna görə dövləti qınamaq olmaz. Və əslində 1918-ci ildə Azərbaycanda ermənilərin törətdiyi vəhşilikləri 14-cü ildən başlayaraq 15-ci ildə ermənilər Türkiyədə törətmişdilər və Türkiyədə qətliam törətməyə cəhdləri olmuşdu və törətmişdilər. Və ona görə də yəni 15-ci ildə onlar bunu bağışlaya bilmirlər ki, bu arzularına çata bilmədilər, yenə də ərazi iddiaları xülya olaraq qaldı və məhv edildilər və təbii ki, dövlət, Anadolu dövləti o vaxtı ermənilərin bu ərazilərdən köçürülməsi ilə bağlı da göstəriş verdi və haqlı olaraq onları daha belə deyək ki, münasib yerlərə ki, dövlətin təhlükəsizliyi kifayət qədər təhdid altında olmasın. Və bundan başqa bir şey olmuyor. Yəni silahlı qarşı durmada insanların ölümü və yaxud da ki, öldürülməsi, mülkü və s. bu mümkündür və buna görə də Türkiyə dövlətini heç kim qınaya bilməz. Çünki elə indi müasir dövrdə də qətliamlar olur, çevrilişlər olur, silahlı qiyamlar olur və onun da yatırılma yolları və müxtəlif formadadır və Türkiyə də bundan istifadə edib. Tarixdən elə söz düşmüşkən, Avropa İnsan Hüquqları Məhkəməsi 1915-ci il hadisələrinə hüquqi qiymət verdi mi? Ümumiyyətlə, nə deyə bilərsiniz bundan bağlı? Avropa İnsan Hüquqları Məhkəməsi 2014-2015-ci illərdə ümumiyyətlə soyqırımla bağlı bir neçə məsələyə baxıblar. Siz xatırlayırsınızsa, Fransada soyqırımı tanımamağa görə cinayət məsuliyyəti adlı bir qanun qəbul olunmuşdu və bu sonralar təbii ki, ləğv edildi. Bu, Fransanın erməni sevgisindən doğan bir addım idi və bunun hüquq əsas ola bilməzdi və ayrı-ayrı, yəni soyqırımın inkar edilməsi ilə bağlı da fərdlərin məhkəməyə verilməsi var idi və 2015-ci ildə Avropa İnsan Hüquqları Məhkəməsi bu məsələyə baxaraq belə qiymət verib ki, ümumiyyətlə 2015-ci il hadisələrinin təhlil etmək, araşdırmaq qeyri-mümkündür və eyni zamanda bu soyqırım adı altında, yəni dövlətlər bunu hansısa formada tanıyacaqsa, vətəndaşların bunu tanımaması cinayət hesab edilə bilməz. Və artıq Avropa İnsan Hüquqları Məhkəməsi, yəni 2015-ci ildə baş verən hadisələrin araşdırılması və təhqiq edilməsinin qeyri-mümkünlüyünü tanıyıb. Belə olan halda siyasətçilər populist çıxışlar edərək, hüquqa söykənməyən, fakta söykənməyən, tarixə söykənməyən bu cür siyasi bəyanatların verməsi təbii ki, hüquqa və qanuna hörmətsizlikdir və populizmdən başqa bir şey deyil. İstər başda Biden olsun, istər Macronun dövründə Fransanın qəbul etdiyi qanunlar olsun. Bunlar hamısı populizmdir və siyasi belə deyək, alverin predmetidir. Mən sizə bir şey deyim, elə yeri gəlmişkən, Biden ermənilərə sevgisi ilə seçilən bir şəxs idi, biz bunu əvvəldən bilirdik. Hələ 2015-ci ildə Sarkisyan Washington olarkən Biden ilə birlikdə bu soyqırımın, dırnaq arası təbii ki soyqırımın 100 illiyi ilə bağlı anın mərasiminə qatıldı və artıq o özünün yəni buna münasibətini bildirdi. Və erməni lobbisinin, erməni çevrəsinin dəstəyi ilə hakimiyyətə gələn Biden əvəzində onlara yəni səs verin, sizə hörmət edəcəm, sizin dediyinizi eləyəcəm deyə dünənki açıqlamasında soyqırım ifadəsini işlətməklə sanki onlara rüşvət vermiş oldu. Onların səsini əvvəlcə aldı, sonra onların rüşvətini verdi. Düşünürsünüz ki, bu siyasi erməni lobbisi var. Əlbəttə, 100% erməni lobbisinin təsiri altındadır bu və erməni lobbisinin dəstəyi ilə səs qazanan Biden bugün onlara hansısa formada əvəzini verdi. Buna siyasətdə alver deyirlər, siyasi alverdi və Bidenin bu populist çıxışı, yenə deyirəm, nə fakta, nə tarixə söykənmir, nə hüquq əsası var, nə də Bidenin ümumiyyətlə mənəvi bir haqqı var ki, bu məsələyə bu cür qiymət versin. Düzdür. İndi bizə sızan məlumatlarda qeyd olunur ki, o deyir ki, mən bunu cəzalandırmaq üçün deyil, təkrar olunmaması üçün demişəm. Belə olanda onda Xocalında təkrar olunmasın. Belə olanda onda İraqda baş verənləri, Liviyada baş verənləri, Amerikanın özünün əli ilə Vietnamda baş verənləri, Laos və Kambocada baş verənləri. Sən bunları da xatırla. Amerikada qırmızı dərilərin tamamilə kökünün kəsilməsi istiqamətində Amerikanın apardığı siyasət və qətliamları dilə gətirir ki, təkrar olunmasın. Amma bu başa düşülən deyil və mən belə hesab edirəm ki, bu bir siyasi alverin predmeti idi və indiyə qədər özündən əvvəlki sələfləri tərəfindən bu məsələdə ehtiyatlı davranan prezidentləri geridə qoyaraq Biden soyqırım ifadəsini işlətdi. Amma bunun heç bir hüquq əsası yoxdur. Bu, adizə bir fikirlərdən ibarət bir şeydir. Çünki buna görə hər hansı bir hüquqi baza yaranmır ki, bundan sonra hansısa bir tədqiqatlar və təhqiqlər başlasın. Çingiz müəllim, bəs indi biz bunu müzakirə edirik, düzdür. Amma mənim üçün maraqlıdır. Onun səsləndirdiyi bu fikrin regionuna bir təsiri varmı? Bax, nə dəyişəcək məsələn?
Bilirsiniz, mən elə hesab edirəm ki, Amerika-Türkiyə münasibətləri Türkiyənin özünü müdafiə məqsədi ilə Rusiyadan almış olduğu S-400 raketləri ilə başladı və dərhal Amerika ona F-35-lərin satışını dayandıracaq am dedi və s. Amma normal siyasətçi dərk etməli idi ki, NATO-da müttəfiq olan və NATO-da qurun qoşunlarının sayına görə ikinci yerdə olan Türkiyə ilə münasibətləri korlamamaq lazım idi. Ən azı İncirlikdəki NATO-nun hərbi bazası var. Məsələn, Türkiyə onu istədi, artıq bu fikirlər səslərini bağlaya bilər və burada itirən mən elə hesab edirəm ki, əgər digər NATO dövlətləri də artıq bu, yəni 24-ü keçdi, Bidenin bu fikirlərinə ciddi reaksiya versələr, itirən özləri olacaqlar. Amma unutmuram ki, NATO-nun hərbi rəhbərliyi, NATO üzv olan digər dövlətlər bu cür populist çıxışlara qiymət versinlər və hansısa Türkiyə ilə bağlı münasibətləri korlasınlar. Türkiyə açıq bəyan eləyib və qeyd edir ki, Türkiyəyə təhdid ola biləcək hər hansı bir məsələnin qarşısında dururuq və ölkənin təhlükəsizliyi üçün istər müttəfiqlərimizlə, istər qeyri-müttəfiqlərimizlə hansısa formada hərbi siyasi əməkdaşlığı davam etdirəcəyik. Necə ki, Rusiya ilə S-400 raketlərinin alınmasını baxmayaraq ki, təzyiqlər vardı NATO-dan, Amerikadan və özünün təhlükəsizliyi naminə bu addım atdı. Və Türkiyə üçün mən elə hesab edirəm ki, bu yüngülvari belə deyək, yəni könül xoşluğu yaratmayan bir haldır, amma heç bir bayaq qeyd etdiyim kimi bunun hüquq əsası yoxdur və qanun buna görə kimsə cəzalandıra bilməz. Əslində bu məsələdə hüquqi baza və cəzalandırma o vaxt yaranır ki, hansısa bir beynəlxalq məhkəmə soyqırım faktını tanısın. Soyqırım üçün də bir neçə şərtlər var və Bidenin çıxışında düzdür, çox dərinə getmədi, qısa bir neçə cümləli ifadə işlətdi. Soyqırım hər hansı bir qrupun etnik, irqi və dini zəmində tamamilə məhv edilməsi, sağlamlığına zərər vurulması, diskriminasiya edilməsi deməkdir. Amma bayaq mən Türkiyənin tarixinə başvuranda qeyd etdim ki, ölkə daxilində bir dövlətə qarşı qiyam qaldıran, onun dinç əhalisini qətlə yetirən, kəndlərini, şəhərlərini yandıran, od vuran hərbi birləşmələr qarşı Türkiyə dövlətinin atdığı adımlar o dövrün qanunları ilə tamamilə qanuna uyğun idi və bu dövrdə də, müasir dövrdə də belə qiyamlar olacaqsa qarşısını dövlət almalıdır. Necə ki, biz o son dövrlər mən Türkiyədə baş verən hadisələri xatırlayırıq ki, silahdan istifadə olundu və silahla da qarşı salındı. Necə düşünürsünüz? Ümumiyyətlə, bu açıqlama ermənilərin yanında olmağını sübut edir, yoxsa bu Türkiyənin siyasətini həzm edə bilməməkdir? Bilirsiniz, Amerika 10 minlərlə kilometrdən gəlib ermənin yanında olmağı bacarmayacaq. Burada Rusiya faktoru var, Türkiyə faktoru var, qüdrətli dövlətlərdir, İran faktoru var. Bölgəyə hər hansı bir minlərlə kilometrdən kimlərinsə gəlib girməsi, müdaxilə etməsi yol verilməzdir. Bu sadəcə, bayaq dediyim kimi, Bidenin populist çıxışıdır və erməni lobbisinin Amerikada könlünü almaq üçün atılan addımdan başqa bir şey deyil. Elə hesab eləyək ki, bu boş bir mənasız kağız parçasıdır, o ifadə etdiyi yazılmış sənədi və o ifadələrdə bir külək kimi uçdu çıxdı getdi və buna görə hətta mən baxdım ki Margarita Simonyan yəni Bidenə qarşı belə bir sətiraltı və xoşa gəlməz ifadələr işlətdi Rusiyada Overter televiziyasının rəhbəri və mən elə hesab edirəm ki ermənilər özü kifayət qədər məmnun olmayıblar bu açıqlamadan çünki tam açıqlama deyil yarımçıq və ehtiyatlı amma siyasi bir səhv olan bir açıqlamadır. Mətbuatdan da izləyirik. Ekspertlərin bundan bağlı fikirləri müxtəlifdir. O cümlədən sizin də fikirlərinizi təbii ki, almaq maraqlı olardı bizim üçün. Yəni, bir çoxu hesab edir ki, bu ermənilərin region layihələrdən uzaqlaşdıracaq. Çünki biz də bu vətən müharibəsindən sonra üç tərəfli sazişlə biz artıq kommunikasiyaları işə salmaq istəyirik. Ümumiyyətlə, uzaqlaşdıracaq mı? Yoxsa Amerika Birləşmiş Ştatlarının öz imicinə bir zərbədir mi? Bax, siz necə düşünürsünüz? Mən elə hesab edirəm ki, Amerika Birləşmiş Ştatlarının indiki prezidentinin şəxsində onun özünün imicinə zərbədir. Bu bir. İkincisi, Zəngəzur dəhlizini cənab prezident dedi. Ermənilər istəsə də, istəməsə də biz bunu açacağıq. Buradan Ermənistanda kifayət qədər bəhrələnə bilər, Gürcüstanda bəhrələnə bilər, ən azı İrana və s. nəqliyyat çıxışı olacaq. Və digər, əgər Ermənistanda revanşist qüvvələr ağlı başına gəlməsə, təbii ki, digər gələcəkdəki layihələrdən də kənarda qalacaqlar. Necə ki, indiki bizim ən böyük layihələrimiz Gürcüstan ərazisindən getdi. Əgər Ermənistan ağıllı davransaydı və başqa dövlətin Azərbaycanın ərazisinə iddia etməsəydi, torpaqlarımızı işğal etməsəydi, o layihələr daha qısa bir məsafədə Ermənistan ərazisindən Türkiyəyə keçə bilərdi. Amma təəssüf ki, onlar bunu etmədilər.
Və bir şey də yer gəlmişdən qeyd edeyim ki, mən çox sevindim ki, məsəl üçün, dünən elə gecə ikən Azərbaycanda fəaliyyət göstərən 48 siyasi partiyanın bəyanatı oldu. Bu, deməli, Prezident Administrasiyasının müvafiq şöbəsinin siyasi partiyalarla və parlament iş şöbəsinin aparmış olduğu uğurlu işin nəticəsidir ki, dövlətimiz üçün, xalqımız üçün önəmli və taleyli yüklü məsələlərdə siyasi partiyalar birləşə bilir. Necə ki, 44 günlük müharibədə bu baş verdi və bir günün içərisində Biden'in çıxışından bir neçə saat sonra siyasi partiyalar birləşərək belə bəyanat verdilər. Və buna nöqtəni də Azərbaycan prezidenti qoydu. Dərhal dünən hörmətli Türkiyə prezidenti cənab Erdoğanla telefon danışığında dedi ki, bu qəbul edilməzdir və siyasi səhvdir. Biz hər zaman Türkiyənin yanındayıq. Və bu belə də olacaq. Necə ki, Türkiyə hər zaman bizim yanımızdadır və necə ki, cənab prezident beynəlxalq görüşlərin birində Türkiyə olmadıqda onun dalıca danışılanda qeyd etdi ki, Erdoğan yoxsa Türkiyə yoxsa mən buradayam və o cavabını verdi. Bu qardaşlığı heç kim ayıra bilməz. Və Türkiyəyə qarşı yönələn bu siyasi populist fikirlər mən elə hesab edirəm ki, bir neçə gündən sonra siyasi səhnədən silinib gedəcək və yəqin ki, Biden administrasiyası da Biden'a tövsiyə edəcəklər ki, Türkiyə ilə zarafat etmək, Türkiyə ilə hansısa bir formada zor dili danışmaq qeyri-mümkün. Türkiyə artıq dünyada öz yeri və sözü olan qüdrətli, həm iqtisadi, həm siyasi, həm hərbi gücü olan dövlətlərdən biridir və eyni zamanda NATO-nun da üzvüdür. Bunu da Biden gərək nəzərə alıydı. Necə düşünürsünüz? Bundan sonra Türkiyənin addımları necə olacaqdı Amerikaya qarşı? Artıq Türkiyə Ankara'dakı Amerika Birləşmiş Ştatlarının səfirini deməli Xarici İşlər Nazirliyinə çağırıblar. Mövlüd Çavuşoğlu, hörmətli bizim dostumuz və parlament aşbaz nümayəndəyətindən tanıyırıq bir-birimizi. O da artıq Türkiyə Xarici İşlər Nazirliyinin hökumətin mövqeyini bildirib. Mən elə hesab edirəm ki, hələ ki diplomatiya dili ilə danışıqlar olacaq və bu çıxışdan sonra əgər Amerika hansısa bir belə deyək, bu çıxışların və bu fikrin ətrafında addımlar atmayacaqsa, diplomatiya sözünü deyəcək və sakitləşib gedəcək. Və bununla bağlı heç bir dövlət Türkiyəyə hər hansı bir formada təzyiq edə bilməz, təsir edə bilməz. Bu əslində tarixin saxtalaşdırılmasıdır və yeni tarixin, saxta bir tarixin yazılması istiqamətində cəhddir. Amma bu cür yalançı cəhdlər heç vaxt ayaq tutub yeriyə bilməyib və mən təəssüf eləyirəm ki, yəni bu yaşda özdə siyasətdə çox böyük, yəni həyatının bir hissəsi siyasətdə keçmiş Biden kimi bir adamın dilindən bu cür ifadələr işlədildi. Soyqırım sözü daha doğrusu işlədildi. Bu da bayaq dediyim kimi siyasi alverdi və erməni lobbisinə onun seçkilərdə verdiyi dəstəyə görə ona qaytarılmış bir cavabdır. Onu mən siyasi rüşvət adlandırıram. Çingiz mənim, son olaraq istəyirəm bir məsələyə aydınlıq gətirək. Siz bayaq qeyd elədiniz ki, bütün bunlar erməni lobbisinin təsiri altında atılan addımlardır. Necə düşünürsünüz? Ümumiyyətlə, bu dünyanın güc dövləti olan bir Amerika Birləşmiş Ştatlarının liderinin təsir altına düşməsinə dərəcədə doğru hesab olunur sizcə? Bilirsiniz, seçki elə bir prosesdir ki, istər bələdiyyə olsun, istər parlament olsun, istər prezident seçkiləri olsun, bir səs də bir səsdir. Namizədlər belə deyil. Bir səs də mənim üçün əhəmiyyətlidir və o zaman çoxlu vədlər olur, yalancı vədlər olur, populist çıxışlar olur və sonra qeybə çəkən siyasətçilər olur. Necə ki, Biden'dan əvvəlki prezidentlərin heç biri bunu etmədilər, hətta söz versəydilər, ehtiyatlı yanaşdılar. Amma Biden görünür, ermənilər üçün daha cəsarətli bir prezident obrazını formalaşdırmaq istədi. Amma hansısa bir 1 milyon, 2 milyon, 5 milyon insana köklənmiş bu fikirləri mən elə hesab edirəm ki, 100 milyondan yuxarı əhalisi olan Amerikanı təmsil edən bir prezidentin belə addım atması çox səhv bir addım idi və siyasətçiyə yaraşmayan bir addım idi. Onsuz olar seçkilərdə iştirak edirlər və özündən əvvəlki prezidentlər də bir yox, iki dəfə seçiliblər, hətta bu ifadəni işlətmədikləri aldı. Ona görə bu Bidenin çox böyük siyasi səhvidir və onun bu cür fikirlərinin də heç bir hüquq əsası yoxdur və tarixi də yenidən yaza bilməzlər. Çox sağ olun, təşəkkür edirik ki, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Sağ olun. Biden 1915-ci il hadisələrini ermənilərin kütləvi ölümü kimi, yəni kütləvi soyqırım kimi qələmə verib. Biz bunu təbii ki, müzakirə etdik. Studiyamızın qonağı isə Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə idi. Sağ olun.